Hala hara keçir? Niye keçir? Hemen Burada tələb edir. Onun arkadaşı oğlun görürsən nə gündə. Torpağını istəyir, biz torpağımızı. Arkadaş ben senin torpağını vermek Zət elimizdə. InfoPlus TV-yə müraciət edən Ağdam rayonunun Çulu kənd sakinləri bildirirlər ki, bölgədə məmur özbaşınalığı geniş vüsət alıb. Onların sözlərinə görə məmurlar kəndi xəritədən silərək otlaq sahəsi kimi göstərir və həmin ərazilərdə fermalar tikirlər. Lakin Çulu sakinlərinin özlərinə nəinki ferma, hətta ev tikməyə belə icazə verilmir. Vətəndaşlar kanalımız vasitəsilə aidiyyəti qurumlardan məsələyə müdaxilə olunmasını və onlara köməklik göstərilməsini xahiş edirlər. Mən Əmirov Hüseynoğlu Çullu kənd sakini. Bu kənddə doğulub başa çatmışam, burada yaşamışam. Azərbaycan Respublikasının konstitusiyasına uyğun olaraq bu kənddə mənim yaşamaq hüququm pozulub. O cümlələrlə burada duran bütün kənd sakinlərinin odur ki, bizim pozulmuş hüququmuzun bərpa olunması üçün prezidentimizdən xahiş edirik. Bu kəndə yerləşən məmurlar gəlib ərazimizi zəbt edib, tövlələr tikir, özləri üçün şərait yaradırlar. Ağdam rayon icra hakimiyyəti və onun köməkçiləri kənd sakinlərini təkidlə görüşə dəvət edir və bildirirlər ki, Çullu kəndi olmayacaq. Xahiş edirik ölkəmizin prezidenti Ali Başkomandan İlham Əliyevdən, onun köməkçisi Emin Hüseynov cənablarından bizim bu kəndin sakinlərinin arzu və istəklərini nəzərə alsınlar, bizə öz doğma ata-baba torpağımızda yaşamağa və öz yurdumuzda tikilməyə sərəncam versinlər. O məmurlar ki, bizim torpaqlarımızı zəbt edib, onları bizim torpağımızdan rədd eləsinlər. Çullu kənd sakini Hacı Bildar Abbasoğlu. Biz Çullu cəmaatı bura yığışmaqda möhtərəm prezidentdən xahişimiz odur ki, özbaşına Ağdam rayonunda gedən özbaşını alır, özlərinə firma tikir. Bu cəmaatı bura gəlməyinə imkan vermir. Ha vaxt məlumat olur ki, ha vaxt soruşurlar ki, bizim kəndə qayıtmaq istəyirik, sizin kənd olmayacaq, sizin kənd otlaq sahəsidir. Xahiş edirəm bunu araşdırsınlar, görək. Bizim cəmaatı məcburi surətdə təbliğatla yığıb Xıdırıya aparırlar. Yox, sən heç ara gedəməzsən, ancaq Xıdırıya getməlisən. Xeyirdirmi? Bizim kəndə nə olur ki, biz Xıdırıya getməliyik? Bu haqda özbaşına məmurlar barədə tədbir görsün.